Xeyir Vətən Moskva kanalının izləyiciləri, şəhərin mərkəzindən Gənclik metrosuna çox yaxın məsafədən Milyonlar məhəlləsindən salamlayırıq sizi. Atatürk prospektinə yaxın Bangkok vapının arxasında, arxa küçəsində 6 sop torpaq sahəsində keyfiyyətlə inşa edilmiş 4 mərtəbədən 500 kvadrat ölçüdən ibarət olan bir villa təqdim edəcəm sizə. Həyət yan sahəsini göstərməyə çalışırıq tam olaraq sizə. Gördüyünüz kimi tam olaraq avarlaşdırılıb. Ev villa tam olaraq restorasiya olunub və təmirdən sonra yaşayış olmayıb. İçində qapalı hovuzu, saunası, idman otağı və hər şey ideal vəziyyətdədir. Bir-bir evin içində daxil olduğumuz zaman bütün otaqları göstərməyə çalışacağım sizə. Həyət yan sahədə gördüyünüz kimi ən yaxın hissələrdən belə torpaq sahəsinin hasarına birləşdirilməyib bu villa, minimum 2 metr məsafəsi var, ən yaxın hissələrin belə. Həyətən sahədə əlavə olaraq mühafizəçi evi, yay mətbəxi və ayrıca sanuzeli də var. Bu gördüyünüz tikilidən bəhs edirəm məhz. Və birinci mərtəbədən daxil olduq evin içinə, sağda geniş qardırov yığılıb görürsünüz. Birbaşa daxil olacağım qonaq otağına, birinci mərtəbədə nə yerləşir onu deyim. Yalnız qonaq otağı, mətbəx və bir sanuzel yerləşir birinci mərtəbədə. Təxminən 130-140 kvadrat ölçülü qonaq otağı və mətbəx ikisi birlikdə 130-140 kvadrat ölçü var, bəlkə də böyükdür, yanılıram. 12 nəfərli yemək masasını görürsünüz, iri həzimli mebellər olmasına baxmayaraq, qonaq otağının nə qədər geniş qaldığını rahatlıqla videoda seçmək olur. Döşəmə palat parkettir, hündürlüyü 150-dən çoxdur, yəni hündür mərtəbədir birinci mərtəbəsi. Döşəmə mozaika palat parketlə işlənib, vitraj pəncərələri var, həyət yan sahəsinə baxan görürsünüz bunu da. Evdə təmirdən sonra restorasiya işindən sonra yaşayış olmayıb, tam olaraq restorasiya olunub ev. Divarlarda dekorativ boyalardan istifadə olunub, tavan, alçıpan, spotlar, gizli işıq, lüsturla bəzədilib. Bir-bir bütün otaqları göstərəcəm sizə. İkinci mərtəbədə 4 otaq yerləşir, onu da təqdim edəcəm. Və geniş mətbəxin görürsünüz. Bu mətbəxə koridordan ayrıca girişlə də daxil olmaq olur. Həm də qonaq otağı ilə arası da açıq saxlanıb. Məncə daha əlverişli istifadə üçün, yəni çox gözəl seçim eləyib ev sahibi. Mətbəx mebeli də yeni yığılıb. Evdə nə görürsünüz, hər şey sıfırdır, istifadə edilməyib demək olar ki. Və gördüyünüz bütün əşyalar sonda vurulacağım qiymətə daxildir. Birinci mərtəbədəki sanuzelini də göstərəm sizə. Gördüyünüz kimi geniş ölçülü sanuzeldir və aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Burada da hər şey yenidir, heç bir aksesuar istifadə edilməmiş vəziyyətdədir. Və indi isə evin, villanın zirzəmisini təqdim edəcəm sizə. Məhz qapalı hovuz, oyun otağı və şərabxanası və saunası burada yerləşir. İlk öncə qapalı hovuzdan başlayacağım sizə təqdim etməyə. Divarda gips 3D panellərdən istifadə edilib, tavanda daxma tavandan istifadə edilib. Tam olaraq qızdırılır burada. Evin istilik sistemi kombidir, döşəmə istilik döşəmədir burada da. Gördüyünüz kimi geniş bir qapalı hovuzu var. Burada yerləşir evin saunası, zirzəmin hissədəki sauna, əlavə olaraq duş kabinlə birlikdə sıfırdan qurulmuş bir saunadır, tam keyfiyyətlə yığılmış bir saunadır və bu da istifadə edilməmiş vəziyyətdədir, sıfır vəziyyətdədir bu saunada.
Və burada gözəl bir mebel yığılıb. Bu mebelin istifadə funksiyasını deyim sizə, şaraplar və içkiləri yerləşdirmək və saxlamaq üçün gözəl bir mebel yığılıb. Və buradan daxil oluruq evin istirahət küçəsinə, oyun otağı kimi də istifadə edilə bilər. Buranın döşəməsi dikt və üzəri kavralitlə döşənib. Çox geniş ölçüdə saxlanıb oyun otağı burada. Bilyard yerləşdirilib. Hər şey ideal vəziyyətə gətirilib istifadə üçün. Tam hazır vəziyyətdədir hər şey. İndisi qalxdıq evin ikinci mərtəbəsinə, 4 yataq otağı və bir geniş sanuzel qarşılayır burada bizi. İlk öncə sanuzeldən başlayacağım. Bu sanuzeldə birinci mərtəbədəki sanuzeldən heç yer qalmır. Nə genişliyində, nə də içinin kafel aksesuar dizaynının düzülüşündə. Hər şey ideal vəziyyətdədir, gözəl görüntü əldə olunub bu sanuzeldə də. Buranın da döşəməsi isti döşəmədir və keyfiyyətli qranitlərdən istifadə edilib. Və bu mərtəbədə əlavə olaraq 2 balkon və 4 yataq otağı var. Hamısını bir-bir göstərəcəm sizə. Və son olaraq villanın 4-cü, sonuncu mərtəbəsini təqdim edirəm sizə. Burada geniş ərazi saxlanılıb, istirahət köşəsi kimi ayrılıb burada. Burada kiçik bir mətbəxi və bar mətbəxi, belə deyək, istifadə üslubu bar mətbəxi kimi düzəldilib bura. Və tam olaraq bu mərtəbədə restorasiya olunub, dekorativ boyalarla birlikdə bir balkon da var burada. Son olaraq məlumatlarımı bir daha xatırladım villanı sizə. Gənclik metrosuna çox yaxın məsafədə Atatürk prospektində, Bankov vaqonunun arxasında, Milyonerlər məhəlləsində, 6 sot torpaq sahəsində inşa edilən bu 4 mərtəbəli villanın start olaraq təyin edilən qiyməti 3 milyon manatdır. Gördüyünüz bütün əşya və aksesuarlar qiymətə daxildir. Real alıcılara indirim nəzərdə tutulur. Ətraflı məlumat və villaya baxış keçirmək üçün qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz. 3 milyon manat start qiymət və belə gözəl ərazidə belə gözəl bir villa və 6 sot torpaq sahəsində kifayət qədər real və ideal qiymət təyin olunub bu villaya. Belə, villa haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə və həyət evinə və ya villaya sahib olmanız diləyilə, hörmətlə, rəqəmlər.